Ey qalib ölkəmizin qəhrəman övladları, məşhurlar məskəni doğma Mingəçevir kəndimizin əziz sakinləri. Bildiyiniz kimi bu gün vətənimizin hər yerində vətən şəhidlərimizin anım günü keçirilir. Odur ki, Qarabağımız uğrunda, ümumiyyətlə vətənimiz Azərbaycanımız uğrunda canını qurban eləmiş bütün şəhidlərimizin müqəddəs xatirəsini yad etmək üçün sizlərdən bir dəqiqəlik sükutə dalmağı xahiş edirəm. Olmuyor. 30 ildən çoxdur ki, Ermənistan silahlı qüvvələri vətənimizin torpaqlarının 20%-ni işğal altında saxlayırdı. Nəhayət 2020-ci ilin sentyabr ayının 27-sində erməni silahlı qüvvələrinin təxribatlarına cavab olaraq Azərbaycan silahlı qüvvələri əks həmlə, əks hücum əməliyyatlarına başlamalı oldu. Və bütün cəbhə boyu 400 kilometrə yaxın bir ərazidə Azərbaycan silahlı qüvvələri əks hücuma keçmək məcburiyyətində qaldı. Dəmir yumruq devizi altında, adı altında davam edən bu əks həmlə əməliyyatı 44 gün davam edər. 44 gün davam edən bu müharibədə Azərbaycan tərəfi olaraq biz azman, əzəmətli, möhtəşəm bir zəfər qazandıq. Düşmən tərəfindən özlərinin etiraf elədiyinə görə 11 minə yaxın canlı qüvvə itki verildi. Çox təəssüf ki, bizim tərəfimizdən isə 3 min nəfər şəhid oldu. Ona görə də 27 sentyabr tarixindən ölkə prezidentinin sərəncamı ilə 27 sentyabr 2020-ci il tarixindən etibarən bugünkü gün Azərbaycanımızda şəhidlərin anım günü kimi qeyd olunur. Vətən müharibəsində həlak olmuş hər bir şəhidimizin qiyməti əvəzsizdir. Bunu hətta dəfələrlə öz çıxışlarında Müzəffər Ali Başkomandanımız ölkə prezidenti cənab İlham Əliyev də dəfələrlə təkrarlayıb ki, bizim bu müharibədə ən böyük itkimiz məhz şəhidlərimizdir. Ona görə də hökumətimiz və dövlətimiz də şəhid ailələrinə, qazi ailələrinə, döyüşçülərə lazımi qayğı, diqqət göstərməkdədir. Biz də Mingəçevir kəndinin sakinləri bu prosesdə kənarda qala bilməzdik və gördüyünüz bu abidəni məhz Qarabağda döyüşmüş şəhidlərimizin, qazilərimizin və digər döyüşçülərimizin şərəfinə öz daxili mal, material və əmək resurslarımız hesabına ucaqmışıq. Və sizlərin hər birinizin köməkliyi ilə. Onu da əlavə edeyim ki, Azərbaycanın bütün kəndləri, rayonları və şəhərlərində abidə şəkildə şəhid, qazi və döyüşçülərimizin şərəfinə belə bir obyekt ucaldılmamışdır. Bir daha təkrar deməkdən çox böyük məmnunluq hissi keçirdirəm ki, doğma Mingəçevir kəndinin əziz sakinləri, siz bu mənada Azərbaycanda ilkə imza atmışsınız. Bu çox təqdirə layiq haldır.
Bugün de şehitlerin anım gününde biz de bak bu fikirlerimizi, bu tedbirlerimizi devam edelim. İcazet verin, şehitlerimizin şekillerini bir size təqdim edeyim ve ondan sonra da şehit ailelerini ziyaret edeyim ve ondan sonra da Mingəçevir şehir şehitler xiyabanına ziyaretimizi devam edelim. Nəsib oğlu. Ben. Nirabov Rəşad Akifoğlu. Məmmədov Şahmar Ağasəfoğlu. Həsənli Ülvi Natiqoğlu. Mahmudov Dilqami Şakiroğlu. Allah Birenov Telman Faziloğlu. Novruzov Elman Enveroğlu. Burada değil. Ramazanov Eşref Zülfüqaroğlu. Allah verdi Vilqar Zakiroğlu. Abdullayev Kenan Mübarizoğlu. Qubadzadə Mehman Məmmədəlioğlu. Abdullayev Malik Əsədoğlu. Burada. Abdullayev Zaur Orucoğlu. Buradam abi. Vermen gözü. Var, ver. Aslanov Ruhani Cəlladoğlu. Yunusov Namaz Yunusoğlu. Əliyev Elman Rakifoğlu. Mahmudov Namizəd Şahidoğlu. Erman yakın geldin hadi. Fərrixov Mənsur İdrisoğlu. Əzəmi Əlioğlu. Gel gör. Qulamlı Ülvi Şahinoğlu. İbrahimov Atik Arızoğlu. Tağıyev Pərviz Hafizoğlu. Elxan yaxındır, Aslanov yaxındır. Əliyev Elçin Rasimoğlu. Hacıyev Nicat Cahangiroğlu. Əsədov Əli Akifoğlu. Əkizlərdən biri olmalıdır. Nəsə, kimsə qalıb, Nərman sən qalmışsan. Salam Əsmət, salam. Həsənov Musa Tapuoğlu. Gəlirsən Aybala, Eldarın oğlu. Gəlirsən mi? Qoşulursan səndənəm. Əmirov Emir Zamanoğlu. Fuad Şöhrətoğlu. Kənan balamın atası Mübariz qardaşımız da öz Gürçək dəstəsini ehtiram əlamət olaraq Gürçək dəstəsini qoysun abiləmizin qarşısına və biz tədbirimizi davam edəkdirək. Xaric edəm, 3-3-4-4 bax beləcə düzüləyən səliqələ səhmanla gedib gələk. Bax şəkili qaldı. Siz devamı olarak
həmin fikri təkrarlayırsınız. Məsələn, şəhidlər ölməz deyəndə, şəhidlər ölməz, mən ayaq yeri qoyacağam sizə. Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Şəhidlər ölməz, vətən ölməz. Azərbaycan əskəri, vur, get, sən gəli. Azərbaycan əskəri, vur, get, sən gəli. Azərbaycan əskəri. Şəhidlər evdən getməz. Şəhidlər evdən getməz. Şəhidlər evdən gedər. Şəhidlər evdən gedər. Şəhidlər evdən getməz. Şəhidlər evdən getməz. Şəhidlər evdən gedər. Şəhidlər yox. Şəhidlər bir evin yox. Vətənin övladıdır. Vətənin övladıdır. Şəhidlər bir evin yox. Şəhidlər bir evin yox. Vətənin övladıdır. Vətənin övladıdır. Şəhidlər bir evin yox. Şəhidlər bir evin yox. Vətənin övladıdır. Vətənin övladıdır. Vətən. Vətən. Əcdadlarımızın məskəni, əcdadlarımızın məskəni, övladlarımızın vətənidir. Övladlarımızın vətənidir. Vətən, vətən. Əcdadlarımızın məskəni, əcdadlarımızın məskəni, övladlarımızın vətənidir. Övladlarımızın vətənidir. Vətən. Babalarımızın, babalarımızın uyuduğu, uyuduğu. Babalarımızın, babalarımızın uyandığı, uyandığı vətəndir. Vətəndir. Vətən babalarımızın, vətən babalarımızın uyuduğu, uyuduğu babalarımızın, babalarımızın uyandığı məkandır. Uyandığı məkan. Canım, sənə, sənə fəda, fəda. Vətən, vətən. Canım, canım sənə, sənə fəda, fəda. Vətən canım sənə fəda. Vətən canım sənə fəda. Vətən canım sənə fəda. Vətən canım sənə fəda. Vətəni, vətəni sevmək, sevmək azdır. Azdır. Vətənin, vətənin olmaq gərək. Olmaq gərək. Vətəni, vətəni sevmək, sevmək azdır. Azdır. Vətənin olmaq gərək. Vətənin olmaq gərək. Ata-anadan, ata-anadan, bacı-qardaşdan, bacı-qardaşdan əzizdir vətən. Əzizdir vətən. Müqəddəs vətən. Müqəddəs vətən. Atadan, oğlan-qızdan. Ya Rabbim yardan, ya Rabbim yardan. Azizdir vətən. Azizdir vətən. Müqəddəs vətən. Müqəddəs vətən. Oğuldan qızdan, oğuldan qızdan. Ya Rabbim yardan, ya Rabbim yardan. Azizdir vətən. Azizdir vətən. Müqəddəs vətən. Müqəddəs vətən. Şəhidlər ölməz, şəhidlər ölməz. Vətən ölməz, vətən ölməz. Şəhidlər ölməz, şəhidlər ölməz. Vətən ölməz, vətən ölməz. Qarabağ, Qarabağ Azərbaycandır. Azərbaycandır. Qarabağ, Qarabağ Azərbaycandır. Azərbaycandır. Şəhidlərimiz Ülvi Həsənov, Namaz Yunusov və digər şəhidlərimiz, sizin qanınız arxayın yatın, yerdə qalmadı. Sizin qisasınız layiqincə düşmənlərimizdən alındı. Qarabağ indi hazırda Azərbaycandır. Qarabağ Azərbaycandır. Azərbaycandır. Qarabağ Azərbaycandır. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. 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 Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. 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 Bu şəhid bulaqlarının həm də rəmzi mənası var. Hər bir şəhid bulağından su içən kəs bir azca da olsa qədrini əyir. Və bu da təzimin, şəhidə ehtiramının bir əlamətidir. Şəhid bulağından axan su elə-belə su deyil. O, sanki vətən suyudur. Vətənin azadlıq suyudur. Bəli, bu bizim bax bu şəhid bulaqlarımızdan gələn su vətənə məhəbbət suyudur. Bax bu bulaqlarımız vətənə məhəbbət bulaqlarınız çəngiməsin, qurumasın, həmişə çağlar olsun qardaşlarım. Amin. Amin. İçindir.
Şehitlerimize göredir. Bugün işleyirik, faaliyet gösteririk. Ailemizin üstündeyik. Hamısı şehitlerimizin hesabınadır. Onların sayesindedir. Ona göre de bir günümüzü hesirlemeye değer. Elbette değer. Hiç bundan ötürü söz danışmaya lazım değil. Ermeni faşizmine! Ermeni faşizmine! Ağır olsun! Ağır olsun! Ermeni faşizmine! Ermeni faşizmine! Ağır olsun! Ağır olsun! Ermeni faşizmine! Ağır olsun! Ağır olsun! Tanrı Türkiye yar olsun! Tanrı Türkiye yar olsun! Tanrı Hakk'a yar olsun! Tanrı Hakk'a yar olsun! Tanrı düze yar olsun! Tanrı düze yar olsun! Tanrı bize yar olsun! Tanrı bize yar olsun! Ermeni faşizmine canım sana feda! Vatan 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 canım sana feda! Şehitler ölmez! Şehitler ölmez! Vatan bölünmez! Vatan bölünmez! Şehitler ölmez! Şehitler ölmez! Vatan bölünmez! Vatan bölünmez! Kızım ben varım! Namusum arım! Namusum arım! Sensen ey vatan! Sensen ey vatan! Mükeddes vatan! Mükeddes vatan! Bir de! Kızıldan varım! Kızıldan varım! Namusum arım! Namusum arım! Sensen ey vatan! Sensen ey vatan! Mükeddes vatan! Mükeddes vatan! Birce anamdan! Birce anamdan! Bir de ki senden! Bir de ki senden! Doya bilmirem! Doya bilmirem! Azizim vatan! Azizim vatan! Mükeddes vatan! Mükeddes vatan! Karabağ! Karabağ! Azerbaycan'dır! Azerbaycan'dır! Karabağ! Karabağ! Azerbaycan'dır! Azerbaycan'dır! Karabağ! Karabağ! Azerbaycan'dır! Azerbaycan'dır! Ey vatan! Ey vatan! Senden ötürü! Senden ötürü! Can vermeye! Can vermeye! Cümle hazırız! Cümle hazırız! Senden ötürü! Senden ötürü! Kan tökmeye! Kan tökmeye! Cümle kadiriz! Cümle kadiriz! Ey vatan! Ey vatan! Senden ötürü! Senden ötürü! Can vermeye! Can vermeye! Cümle hazırız! Cümle hazırız! Senden ötürü! Senden ötürü! Kan tökmeye! Kan tökmeye! Cümle kadiriz! Cümle kadiriz! Biz her şeyi böyle bildik. Biz her şeyi böyle bildik. Senden ötürü. Senden ötürü. Biz hamımız öyle bildik. Biz hamımız öyle bildik. Can vatan. Can vatan. Senden başka. Senden başka. Biz her şeyi böyle bildik. Biz her şeyi böyle bildik. Senden ötürü. Senden ötürü. Biz hamımız öyle bildik. Biz hamımız öyle bildik. Vatanı sevmeyen, vatanı sevmeyen insan olmaz. İnsan olmaz. Olsa da şahsta, olsa da şahsta vicdan olmaz. Vicdan olmaz. Şehitler ölmez, şehitler ölmez. Vatan bölünmez, vatan bölünmez. Şehitler ölmez, şehitler ölmez. Vatan bölünmez, vatan bölünmez. Aziz Telman balamız, bil ki senin kanın yerde kalmadı. Sənin qisasın yerdə qalmadı. Müzəffər Ali Başkomandanımız Cənab İlham Əliyevin rəhbərliyi ilə, mükəmməl rəhbərliyi ilə Ermənistan üzərində biz möhtəşəm zəfər çaldıq. Dağlıq Qarabağı özümüzə qaytardıq. Azərbaycanımızın ərazi bütövlüyünü təmin elədik. Ruhun şad olsun, rahat yat. Vətən sənə oğul dedi, balam, oğul dedi. Amin! Allah şəhidlərimizə rəhmət eləsin. Amin, amin, amin! Şehitler evden gitmez. Şehitler evden gider. Şehitler evden gider. Şehitler evden gitmez. Şehitler evden gitmez. Şehitler evden gider. Şehitler evden gider. Şehitler Allah'ın. Şehitler Allah'ın emanetidir. Emanetidir. Şehitler Allah'ın. Şehitler Allah'ın emanetidir. Emanetidir. Şehit ailesine. Şehit ailesine. Hor bakana. Hor bakana. Allah hor bakar. Allah hor bakar. Şehit ailesine. Şehit ailesine. Korbahana! Korbahana! Allah korbaha! Allah korbaha! Şehitler ölmez! Şehitler ölmez! Vatan bölünmez! Vatan bölünmez! Şehitler ölmez! Şehitler ölmez! Vatan bölünmez! Vatan bölünmez! Eline yurduna, eline yurduna yanmayan bir kez, yanmayan bir kez zalim sultandı. Zalim sultandı. Kandı ne fayda? Kandı ne fayda? Eline yurduna, eline yurduna yanmayan bir kez, yanmayan bir kez zalim sultandı. Zalim sultandı.
unutulmur. Ölmez unutulur. Şehitler unutulmazlarımızdandırlar. Şehitler unutulmazlarımızdandırlar. Şimdi ben de biraz... Sen de biraz dünyayı. Kamera buyurun. Yaradıcı iş görəsən, elə bir qəhrəman iş görəsən ki, əbədi yaşaya biləsən. Biz də ölüb gedəcəyik. İndiyənə qədər yer kürəsinə 800 milyard nəfər insan gəlib də gedir. Hazırda 8 milyard nəfər yaşayır. Amma gəlin baxaq görək, onlardan neçə nəfərin adı əbədi yaşar qalıb. Biz də ölüb gedəcəyik. Amma bizim adımız heç yerdə qalmayacaq. Amma sizin balalarınızın, bizim bu şəhid balalarımızın adı həmişə yaşarlıqda qalacaq. Onlar az bir, gənc bir ömürlərində həmişə yaşarlıq qazandılar. Bax, burada yazdığımız kimi, cəmaat, bilin, hörmətli həmkəndlilər, bax, başqa məna verməsin, xahiş edirəm. Heç Mübariz Gilin xəbəri də yox idi. Bu şəkili biz, bu şəkilləri hamısını, bütün kəndimizin şəhidlərinin darvazasına, hələ onların valideynlərinin xəbəri olmadan bu şəkilləri biz yazdıq, vurduq ki, şəhidimiz Flankəs bu evdə doğulub, amma hər birimizin evində də yaşayır. Hər birimizin könül evində, qəlbimizdə yaşayır. Doğrudan da elədir. Onlar olmasaydılar, biz bugün valla yaşaya, işləyə, övladlarımızın başının üstündə duyana bilməzdik. Ona görə də bizim hər birimizin sizə borcu var, ha qədər. Şəhidlər ölməz! Vətən ölməz! Vətən ölməz! Şəhidlər ölməz! Şəhidlər ölməz! Vətən ölməz! Vətən ölməz! Vətən canım sənə fəda! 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 Vur keç irəli! Vur keç irəli! Azərbaycan əskəri! Azərbaycan əskəri! Vur keç irəli! Vur keç irəli! Azərbaycan əskəri! Azərbaycan əskəri! Erməni faşizminə! Erməni faşizminə! Ar olsun! Ar olsun! Erməni faşizminə! Erməni faşizminə! Ar olsun! Ar olsun! Hörmətli həmvətənlərimiz, həmkəndlilərimiz, bugün Azərbaycanımızın hər yerində bayaq dediyim kimi şəhidlərin anım günü keçirilir. Biz də bizim üçün böyük vətənimizin başlandığı kiçik Mingəçevir kəndində şəhidlərin anım gününü tədbirini keçirdirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin! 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 Şəhidlər ölməz! Şəhidlər ölməz! Vətən bölünməz! Vətən bölünməz! Şəhidlər ölməz! Şəhidlər ölməz! Vətən bölünməz! Vətən bölünməz! Malik Abdullayev də Mingəçevir kəndimizin ilk şəhidlərindən biridir. Birinci Qarabağ müharibəsinin şəhidlərindəndir. Allah onun da ruhunu şad eləsin. Amin. Allah yerini cənnət eləsin. Amin. Əgər etiraz eləməzsinizsə, bugünkü şəhidləri anım tədbirimizi bununla da yekunlaşdıraq. Sağ olun, burada yekunlaşdıraq. Hər biriniz tədbirimizin kiçik miqyasda olmağına baxma. Sağ olun, hər biriniz ürəklə gəldiniz. Ürək səbrlə iştirak elədiniz. Hər birimizin borcudur. Onlar bizə həyatını qurban verib, biz isə bir saatimizi qurban verməyə bilmərik. Bugünkü həyatımıza görə kimə borcluyuq? Şəhidlərə! Bugünkü həyatımıza görə kimə borcluyuq? Şəhidlərə! Vətən üçün ömrünü verdi şəhidlər. Şəhidlər bugün bizim yaşamağımız üçün ömrünü verdi. Ona görə də nə qədər olunsa şəhid ailələrinə, nə qədər qayğı göstərilsə qazilərə və onların ailələrinə, nə qədər qayğı göstərilsə döyüşçülərə və onların ailələrinə yenə də azdır. Vətənə sevgi İmandır, iman! Vətənə sevgi, imandır, iman! Bir dəfə, vətənə sevgi... Vətənə sevgi, imandır, iman! İmandır, iman! Bax, kəndimizdən əzan səsi, evlərinizdən ozan səsi, dillərinizdən Quran səsi, könüllərinizdən iman səsi azalmasın, əskilməsin, ay cəman! Həmişə bir olaq, əl bir olaq, indiki xüsusilə belə bir vaxtda, müharibə dövründə bizim bir-birimizə saxta, yalan münasibət bəsləməyimizə haqqımız çatmır. Biz hamımız bir nöqtədən bir nöqtəyə vurmalıyıq. Müzəffər Ali Baş Komandanımız, ölkə prezidenti Cənab İlham Əliyevin ətrafında sıx monolit birləşərək erməni faşizminə də tam zəfər çalana qədər salamat qalın. Mingəçevir kəndində növbəti mütərəqqi hadisələr sonraq ilə salamat qalın. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Hər şeyə görə siz sağ olun. Allah razı olsun. Yox, hər biriniz bir hissə keçir. Mən təhniyyə bilərdim. Mən təhniyyə bilərdim. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.